Aşık Abdü Qaymaqlının ustadı, ustadlar ustadı Aşık Sadık Sultanov, Sultanov olubdur. Ve ben anadan olanda atamın ustadı gelip bize öz adını bana qovf gedib. Deyib ki, Abdü, öz adımı bu uşağa qovf gedirəm. Qoy gələcəkdə bizim sənətin davamçısı olsun. Mənim sizin hüzurunuza çatdırdığım havacat isə klasik aşıq havaları, istər 70-ci olsun, 80-ci olsun, 100-ci olsun, hər neçə olur olsun, Aşıq Abdının cavan vaxtları yaratdığı incəgülü havasıdır. Və həmin hava üstündə də özünün bir sözünü sizin hüzurunuza çatdırmaq istəyirəm. Çıxdım Gülşen seyrine aman. Bir gün durdum çıxdım Gülşen seyrine. Gördüm ki bir bülleğer cüle yalvarır. Ben öşe boynunu düşünür yüzüne. Nergiz özü şirin dile yalvarır, hala yalvarır, neyim yalvarır, Leyla yalvarır. Durdum çıxdım gülüşən seyrinə, gördüm ki bülbüllər gülə yalvarır. Mən öyşə boynunu büküb Nərgizə, Nərgiz özü şirin dilə yalvarır.